Salam, Blogger video dərslərimizi davam etdiririk. Bugün Blogger şablonlarının seçilməsi və şablonlar üzərində bir sıra dəyişiklikləri öyrənəcəyik. Yenə Bloggerə daxil olaq və onlayn tədris blokuna keçək. Şablonlarla işləmək üçün sol tərəfdə gördüyünüz şablon hissəsindən keçmək lazımdır. Bundan sonra sizə 2 nümunə şablon göstəriləcək. Sol tərəfdə gördüyünüz kompüterin ekranında blokunuzun göründüyü forma, sağ tərəfdə gördüyünüz isə telefonların, planşetlərin ekranında görünən formadır. Yəni sağ tərəfdəki Android əməliyyat sistemi üçün nəzərdə tutulmuş görünüş şəklidir. Bizim əsas işimiz kompüterdə blokun görünüş forması üzərində olacaq. Şablonları seçmək və dəyişdirmək üçün aşağı tərəfdə gördüyünüz özəlləşdir, yəni fərdiləşdir düyməsi üzərinə klikləyirik. Bundan sonra Blogger şablon tasarımcısı adlı yeni bir hissəyə daxil oluruq. Əvvəlcə gördüyünüz kimi şablonlar hissəsi aktivdir. Biz buradan hər hansı bir şablon seçə bilərik. Sadə, dinamik, rəsm pəncərəsi və s. kimi çox saylı şablonlarımız mövcuddur. Bunlara bir nəzər salaq. Gördüyünüz kimi şablonu seçdikdən sonra blokumuzun forması xeyli dərəcədə dəyişmiş olur. Dinamik görünüm. Bu şablonları özünüz üçün seçib yoxlaya bilərsiniz. Çox müxtəlif şablon formaları var. Hansı şablon sizin işinizə yarayarsa, xoşunuza gələrsə, həmin şablon formasını tətbiq edə bilərsiniz. Rəsm pəncərəsi digər şablon növlərimizdən biridir. Harikalar ticarət. Aşağıda da şablon üçün müxtəlif rəng seçimləri göstərilir. Məsələn, hal-hazırda gördüyünüz dizayn forması mənim xoşuma gələn dizayn formalarından biridir. Yəni, sadə dizayn formasıdır. Təbii ki, rənglər əgər sizi qane etmirsə, rənglər üzərində işləyə bilərik. Deməli, birinci mərhələ şablonun seçilməsi. Tutaq ki, bizim şablonumuz bu olacaq və biz artıq öz şablonumuzu seçmişik. Davam edirik. Arxa plan. Arxa plan rənginin seçilməsini bu hissə vasitəsilə icra edə bilərsiniz. Müxtəlif rənglərdən hər hansı birini seçə bilərsiniz və yaxud şablonun bizə təklif etdiyi rəng saxlanıla bilər. Bu o qədər də vacib deyil. Növbəti isə genişlikləri ayarla. Deməli, sağ tərəfdə bloku görüntülə düyməsi yenə mövcuddur. Əvvəlcə blokumuza nəzər salaq. Yazıların göstərilməsi üçün nəzərdə tutulmuş hissə və yaxud etiketlərin, blok arxivinin və s. göstərilməsi üçün ayrılmış hissənin ölçülərini dəyişdirə bilərsiniz. Deməli, genişlikləri ayarla deyirik və gördüyünüz kimi buradan blokun ölçülərini dəyişdirə bilərsiniz. Blokun ekranı tamamilə tutmasını istəyirsinizsə, ölçünü böyüdə bilərsiniz. Eyni zamanda gadgetlər üçün, yəni etiketlər və s. əlavə edəcəyiniz sahə üçün yerin genişlənməsini də təmin edə bilərsiniz bu hissədən. Yerləşim. Yerləşim hissəsi vasitəsilə blokunuzun hansı formada görünəcəyini seçə bilərsiniz. Tutaq ki, blokun hər iki tərəfində müəyyən əlavələr, gadgetlər əlavə etmək istəyirsiniz. Onda bu şablon sizin üçün uyğun olacaq və yaxud sadəcə bir tərəfdə gadgetlərin görünməsini istəyirsiniz. Yəni, öz istəyinizə uyğun şəkildə hər hansı bir strukturu seçə bilərsiniz. Əvvəlki video dərslərimizdə də sizə göstərdiyim videotədris blogspot.com blokunda hər iki tərəfdə, yəni yazıların yerləşdiyi sahənin həm solunda, həm də sağında gadgetlər üçün yer ayrılıb. Təbii ki, bu sizin istəyinizdən asılı olacaq. Və alt bilgi. Aşağı hissədə əlavə məlumatların necə yerləşəcəyini, düz bir xətt üzrə 2 yerə bölünmüş və yaxud 3 yerə bölünmüş şəkildə olacağını da buradan seçə bilərsiniz. Və ən alt hissədə gəlişmiş, yəni təkmil nizamlamalar mövcuddur.
Bu hissədən bir çox vacib nizamlamalar icra edə bilərsiniz. İlk olaraq səhifə. Səhifədə yazı tipinin nə olacağını buradan seçə bilərsiniz. Mənim xoşladığım şrift tipi Times New Romandır. Qalın yazmaq və yaxud mailli yazmaq kimi seçimləriniz var. Buradan şriftlərin ölçüsünü nizamlaya bilərsiniz. Standart olaraq 13 piksel göstərilir. Arxa plan rəngi ağ olması daha yaxşıdır. Mətn rənginin tam qara seçilməsi daha yaxşı olar. Yəni yazılar daha yaxşı bir şəkildə görünür. Növbəti hissə bağlantılar hissəsidir. Bağlantıların rəngini buradan seçə bilərsiniz. Ümumiyyətlə bağlantı nədir? Mouse üzərinə gətirəndə klikləyərək başqa bir yerə keçirsinizsə bu bağlantıdır. Misal üçün, natural ədədlər, dərs 3, test izahı. Bu hər hansı bir bağlantıdır və onun üzərinə kliklədikdə başqa bir hissəyə, yəni məqalənin tərkibinə keçmiş olursunuz. Başqa bir şey göstərə bilərik. Burada məqalələr, riyaziyyat video dərsləri, informatika video dərsləri, onlar da bağlantılardır. Bu bağlantıların formasını, görünüşünü, rəngini buradan dəyişə bilərsiniz. Deməli, İlkin görünüşü buradan seçirik. Bağlantılarımızın rəngi gördüyünüz kimi dəyişdirildi. Ziyarət edilən bağlantı, yəni bunlardan hər hansı birinə daxil olmusunuzsa, həmin bağlantının rəngini dəyişdirə bilərsiniz və bağlantı vurğulama rəngi, bunun da qırmızı olmasını istəyirəm. Bu nə deməkdir? Bağlantının üzərinə mouse'u gətirəndə rəngi qırmızı olacaq. İstərsiniz bunu gözdən keçirək. Gözdən keçirmək üçün əvvəlcə bloka uygula əmrini icra etməlisiniz. Yəni dəyişikliklər blokumuza uygulansın. Bundan sonra isə bloku görüntülə düyməsini sıxırsınız. Artıq gördüyünüz kimi daha fərqli rənglər burada mövcuddur. Rənglərin üzərində istədiyiniz formada dəyişikliklər edə bilərsiniz. Hər hansı bir rəngi seçə bilərsiniz. Genişlik nizamlamalarına yenidən qaydaq və ölçüləri nizamlayaq. Yəqin ki, belə yaxşıdır və yenə bloka tətbiq et deyək. Bloku görüntülə. Aha, indi blokumuz biraz daha yaxşı formada görünür və bağlantılar diqqət çəkən formadadır. Davam edək. Bloku bağlayaq və əvvəlki hissə ilə davam edək. Yenə gelişmiş ayarlara, yəni təkmil nizamlamalara qayıdıram. Bağlantıların aşağı hissəsində blok başlığı mövcuddur. Blok başlığı onlayn tədris. Yenə bunun üçün hər hansı bir şrift tipi seçə bilərsiniz. Qalın yazdıra bilərsiniz. Ölçünü dəyişdirməyiniz təbii ki mümkündür. Balcılatmaq və yaxud böyütmək. Başlığın rəngini təyin edə bilərsiniz. Rənglərdən hər hansı birini buradan seçmək olar. Və arxa plan. Arxa planı rəngsiz şəkildə də göstərə bilərsiniz və yaxud arxa plana hər hansı rəng verə bilərsiniz. Məncə burada rəngsiz daha yaxşıdır. Aşağı hissədə blok tanımı. Blok tanımı yəni tədrisdə yeni metodlar yazdığımız hissədir. Bunun üçün yenə şrifti müəyyənləşdirə bilərsiniz. Ölçünü 20 pikseldə hal-hazırda. Biraz daha böyüdə bilərsiniz. Qalın yaz və s. kimi seçimləri icra edə bilərsiniz və yazının rəngini dəyişdirə bilərsiniz. Davam edirik. Seçmə metni. Deməli, ana səhifə, informatika video dərslər, məqalələr, səhifə başlıqlarının hansı rəngdə yazılacağını buradan təyin edə bilərsiniz. Qara rəng ola bilər. Seçilən rəng, yəni hər hansı səhifə başlığı seçildikdə onun hansı rəngdə əks olunmasını istəyirsiniz. Tutaq ki, seçilən rəng qırmızı olsun. Və bunu yoxlayaq, bloka uygula və bloku görüntülə deyirəm. Hal-hazırda ana səhifə aktivdir və onun rəngi fərqlidir. Digərlərini seçdikdə isə onun rəngi dəyişir. Bu rəng mənim o qədər də xoşuma gəlmədi. Məncə başqa bir rəng seçsək daha yaxşı olar. Rəngi dəyişdirdik və yenə bloka nəzər salaq. Yəni, bu da o qədər yaxşı bir rəng deyil. Siz öz zövqünüzə uyğun rənglər seçə bilərsiniz. Burada çox vaxt itirmək istəmirəm və davam edək. Seçmə arxa planı. Deməli, yenə ana səhifə, informatika video dərsləri və s. kimi səhifə başlıqlarının arxa plan rəngini buradan dəyişdirə bilərsiniz.
Gəlin bunun rəngini ümumiyyətlə daha fərqli, diqqət çəkən bir şəklə salaq. Bundan sonra seçilən rəngi tünt edək. Yazılan rəngini sonra dəyişdirərik. Hal-hazırda yazının forması bilinmir. Çərçivə rəngində qırmızı olmasını istəyirəm. Çərçivə nədir? Yəni bu başlıqları bir-birindən hansı rəng ayıracaq. Və yenə mətn hissəsinə qayıdaq, seçmə mətn hissəsinə. Mətn üzərində indi müəyyən dəyişikliklər edək. Seçilən rəngi dəyişdirək. Məsələn, ağı yoxlayaq. Aha, kifayət qədər yaxşıdır. Nizamlamalar məncə bu kifayət qədər normal görünür. Təbii ki, zövqlər dəyişə bilər. Mən yenə bloka tətbiq et deyəcəm, bloka uygula və yenə bloku görüntülə deyək. Belə, ana səhifə, informatika video dərsləri, məqalələr, riyaziyyat video dərsləri, əlaqə, kifayət qədər diqqət çəkən bir forma alıb. Davam edirik. Tarix üst bilgisi, tarixin dəyişdirilməsini, daha doğrusu tarixin görünüşünün dəyişdirilməsini buradan nizamlaya bilərsiniz. Tarixin daha yaxşı diqqət çəkməsi üçün ona qara rəng verə bilərik və çərçivə rəngini müxtəlif rənglərdən hər hansı birini tətbiq edə bilərsiniz. Bu o qədər də vacib deyil. Təbii ki, ölçünü dəyişmək, şriftləri dəyişmək yenə də mümkündür. Növbəti isə qayıt başlığı, yəni mövzuların başlığından burada söhbət gedir. Məncə rəng normaldır. Yayın arxa planı, məqalənin arxa planı. Deməli, burada gördüyünüz kimi çərçivələr var. Çərçivələrin rəngini dəyişə bilərsiniz. Kənar hissə, yəni buradakı çərçivənin rəngini dəyişdirə bilərsiniz. Çərçivələrin rəngini istərsiniz dəyişdirək. Daha fərqli rənglərin olmasını istəyirəm burada. İstədiyiniz zövqünüzə uyğun hər hansı bir rəngi tətbiq edə bilərsiniz təbii ki. Və gadget başlığı. Gadget başlığı bu hissədir. Yenə məncə qara olması kifayət qədər yaxşıdır. Şrifti dəyişdirək, Times New Roman və ölçünü biraz böyütsək yəqin ki pis olmaz. 16 piksel, 20 olsa yəqin ki daha yaxşı olacaq. Davam edək. Gadget mətni. Mətnlərdə yəqin ki hər şey qaydasındadır. Burada heç bir şey müdaxilə etmək istəmirəm. Gadget bağlantıları. Rənglər, bağlantı rəngi, ziyarət edilən bağlantı rəngi, bağlantını vurğulama rəngi. Bağlantını vurğulama rəngi nə deməkdir? Şablonu tətbiq edək və bloqu görüntülə deyəcəm. Yəni, bağlantını vurğulama rəngi bağlantının üzərinə gələndə həmin hissənin aldığı rəngdir. Və gadget arxa planı. Arxa plan rəngi yəqin ki, ağ olması kifayət qədər yaxşıdır. Çərçivə rəngi, çərçivənin rəngini dəyişdirə bilərsiniz. Digərlərinə uyğun formada ya da daha tünd bir rəng vermək mümkündür. Kənar çubuğu. Kənar çubuğu rəngsiz şəkildə hal-hazırda bizə verilib. Əgər istəsəz hər hansı bir rəng buradan tətbiq etmək olar. Gördüyünüz kimi gadgetə kənardan fon vermiş olduq. Təbii ki, başqa rənglər də seçə bilərsiniz. Məncə rəngsiz olması daha yaxşıdır. Və rəsmlər. Ola bilər ki, məqalələrə rəsm əlavə edəsiniz. Rəsmlərin arxa plan rəngini və yaxud çərçivə rəngini buradan seçə bilərsiniz. Yəni, əlavə edilmiş rəsmlər hər hansı bir rənglə çərçivəyə alına bilər. İçərik takibi aşağı hissədəki yazıların rəngi ilə bağlıdır. İçərik takibi bağlantıları yenə də yazıların rəngini və yaxud ziyarət edilən bağlantının rəngini müəyyənləşdirir. Buradan vərəqlərlə bağlı nizamlama apara bilərsiniz. Alt bilgi aşağıda verilmiş yazıdır. Onun rəngini dəyişdirə bilərsiniz. Bunlar o qədər də vacib deyil. Beləliklə, bugün biz bloker şablonları ilə işlədik. Blokumuza şablon forması tətbiq etdik və bu şablon üzərində müəyyən dəyişikliklər icra etdik. Ola bilər mənim etdiyim dəyişikliklər, rənglər və yaxud şablon nümunəsi sizin xoşunuza gəlmədi. Öz zövqünüzə uyğun şəkildə şablonları seçə bilərsiniz. İstədiyiniz rənglərdən istifadə edə bilərsiniz. Sonda hər şeyi bloka tətbiq etmək üçün bloka uygula düyməsini vurursunuz və nəticəyə baxmaq üçün bloku görüntülə əmrindən istifadə edə bilərsiniz. Gördüyünüz kimi artıq blokumuzda kifayət qədər fərqlər gözə çarpır. Bu video dərsimiz
bu qədərdir. Növbəti video dərslərdə yenə blokumuz üzərində müxtəlif əməliyyatlar icra edəcəyik. Sağ olun.